YouTube kanalımızın değerli izleyicileri, hoş gördük her birinizi. Başxanov qəsəbəsi Anışqın küçəsində 2 mərtəbəli 6 otaqlı çox gözəl həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Ev 2.4 torpaq sahəsində inşa olunub. ...148 nömrəli orta məktəbə yaxın ərazidə yerləşir. Yol asfaltı kanalizasiya sistemi mərkəzində. Həyəti genişdir. Həyətində əlavə besedka da inşa olunub. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Real müştərilər üçün endirim olunacaq. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Birinci mərtəbə bütöv istifoldur. Birinci mərtəbədə yerləşir qonaq otağı, yataq otağı, mətbəx və ayrı-ayrılıqda sandırıq uşaq. Bura mətbəxidir. Mətbəxin ölçüsü 3.5x3-ədir. Hal-hazırda döşəməyə heç nə vurulmayıb, amma laminat vurulub təhvil veriləcək. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 6.4x4-ədir. Birinci mərtəbədə yerləşən yataq otağıdır. 4.5x3.5 olar haradasa. Birinci mərtəbədə santral qovşaq ayrı-ayrıdır. Həm də istifadə oldu. Mərtəbə arası monolitdir. Daxil oluruq ikinci mərtəbəyə. İkinci mərtəbədə yerləşir 4 yataq otağı, sandıq qovşaq və balkon. Bu yataq otağının ölçüsü 4.5x4-ədir. Bu yataq otağı da 4.5x3-ədir. Bu yataq otağı da 4.5x4-ədir. Videonun aşağı hissəsində əlaqə nömrələri qeyd olunub, əlavə sualınız olsa zəhmət olmasa əlaqə saxlaya bilərsiniz. Bu yataq otağı da 4.4-ədir.